Azerbaycan'da süni teneffüs cihazında olan COVID-19 hastalarının sayı 59 nefer teşkil edir. Bu barədə son haber aza tibbi ərazi bölmelerinin idare etme birliğinden məlumat daxil olub. Hazırda xəstəxanaların reanimasiya şöbələrində müalicə alan xəstələrin sayı 317 nəfərdir. Qeyd edək ki, ölkədə koronavirusla bağlı aparılan testlərin ümumi sayı 537 min 230-a çatıb.